bütün her şeyi yazırdılar. Ama o vaxtı doğrudan da pələlər də qazınırdı da bir-birlərinə. Məsələn, xanım aktrisalar, yəni bugünkü gündə artıq kişilər də bir-birlərlə rəqabət apar, amma o vaxtı bilirəm ki, məsələn, xanımlar bir-birlərinə hətta... Təkcə xanımlar yox. Kişilər də xanımlara quyu qazırdı o vaxtlar. Bəli, və beləcə Siyavuş bəyin və Bilqeyis xanımın... Bəli. Nayba adlı bir qızı dünyaya gəlir. Bəli. Hər sahənin fədakarlıqları var. Bəli, təbii. Hər sahədə verilən qurbanlar var. Amma aktrisalıqda ki fədakarlıq məncə heç bir sahədə yoxdur. Bəli. Çünki aktrisa olmaq biraz cəsarət istəyir. Yəni istedadı və qabiliyyəti bir kənara qoyur. Cəsarət, istedad, zəhmət. Yəni, ondan da başqa sən göz önündə olursan... Və bir də özəl həyatdan vaz keçirsən, sən onda. Bəli. Məsələn, Zərzibə lətifəsi səndən uzaq. Nayibə xanım, çox gözəl bir qadın olmuşsuz. Çox, elə indi gözələm. Yəni, istər, indi də gözəlsiz. Amma o gözəllik sizi xilas eləyə bilibmi o zamanlar dövrdə? Yox, yox. Yoxsa əksinə? Əksinə. Əksinə olub hər şey. Yəni, adətən olur, gözəl olursansa bilirsən ki... Yox, əksinə olub. Sənə daha çox ilgi var, sənə daha çox pərəstişkarı var, daha çox evlilik təklifləri var. Yox, yox, əksinə olub. Qısqançılıqlar olub mənə qarşı, öz yaxınlarımdan belə. Həm cinslərinizdən belə, hə? Hə, öz yaxın, yəni, insanlarda qısqançılıqlar olub mənə qarşı, yəni, məni qısqanıblar. Bəlkə sizi öz yaxınlarına qısqanıblar. Hə, olub da, elə şeylər də olub. Olub da. Gözəliyi başa bəla olanda olub. Ay, sağ ol, gözəliyi başa bəla olub. Çox insanlar, yəni çox, yəni mənim başıma şəxsən bəla oldu. Bizim eşitdiyimizə görə Nayibə xanımı elə səhnə arxasında məşqlər zamanı belə Nayibə xanımın mən çayına mı, suyuna mı dərman da atıblar. Nayibə xanım o səhnəyə çıxa bilməsin, həmin gün özünü yaxşı hiss eləyə bilməsin. Yəni, bu dərəcədə sizin canınızı qəst edəcək dərəcədə qısqanıblarmı sizi? Məsəl üçün, qrim otağından məni qovublar, bəli. Məni Allah rəhmət eləsin, indi mən o aktrisanın adını çəkmək istəmirəm. Məni elə vəziyyətə salıblar ki, mən xəstəxanaya düşmüşəm, çox böyük stres keçirtmişəm, yəni yolda az qalıb məni maşın vursun. Sonra teatrımızın o vaxt yubileyi idi, hamı səhnədə oturmuşdu, mən də getdim bir kənarda belə oturdum ki, dedim bəlkə mənə yer verərlər, mənə yer vermədilər, mən... Heç yadımdan çıxma. Hamma oturub belə, mən də getdim qıraqda, lap stolun qıraqında belə oturdum ki, bəlkə bunlar çəkilərlər. Daha da bu tərəfə elədilər ki, mən yıxılım. Siz inarsınız, mən yarım saat belə dayanmışam. Altımda stol olmayıb, utandığımdan durub səhnədən çıxmamışam.